Bəli, artıq dövlət başçısı İlham Əliyev zirvə görüşünün keçirildiyi məkana daxil olur. Bəli, bugün Astana Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşünə ev sahibliyi edir. Türk əsri çağırış altında toplantı keçirilir. Bəli, Cənab Prezident İlham Əliyev də toplantı keçirilən məkanda da artıq bir qədər sonra Qazaxıstan Prezidenti Prezident İlham Əliyevi qarşılayacaq. Президент